Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Mədəniyyət Nazirliyi xalq artisti Ramiz Əzizbəylinin vəfatı ilə əlaqədar nekroloq yayıb. Nekroloqda deyilir: "Azərbaycan Respublikasının xalq artisti Ramiz Hacıağa oğlu Əzizbəyli 2021-ci ilin 9 iyun tarixində 73 yaşında vəfat edib. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin rəhbərliyi və kollektivi Xalq artistinin vəfatından kədərləndiklərini bildirir və mərhumun ailəsinə dərin hüzünlə başsağlığı verirlər. Allah rəhmət eləsin. MÜZİK